deputat görə elə deyir. Kimlərsa Formula 1-dən narazı ola bilər. Lakin fakt öz faktlığında qalır. Deputat Arzun Ağayev nə demək istəyir? Yəni hansı faktı? Arzun Ağayev deyir ki, şəhid ailələrinin və qazilərin Formula 1 yarışlarına dəvət edilməsi təqdirəlayiq kaldır. Formula kimsə qəbul edib etmirə bilər amma ofaq faxtında qalır ki, ofaq faxtında qalır ki, nə qədər ki bu nəydi bunun adı? Arzu Noviyev. Arzu Noviyev də Arzu Noviyev kimi lər deputat olacaq bu ölkədə, deputat olacaq. Azərbaycanə hətta ölüm vəba gətirən şeylər belə hakimiyyətin əlindən gələcəksə Arzu Noviyev deyəcək ki, millətin hamısını vəba ilə qırın, amma ta ki orada kimisə xətir xoş olsun, deyilmi? birinci götürəndəndən paxl nə ne, nə ne, fakti o da qaziləri də dəvət eləmir. Ə qazilər bütünən yoxsa rəvacı uran dağıdıb bala macından ölür demidi? Mən idim orada o dağ dağdan nə də o nə də sosial müdafiə nəzirin koridorlarının daxilindən əralarda bağıran, qışqıran, bala macından ölür də bağıran mən idim davam etiliblər. Önlə bil, da da Məkkəyə də davamət edir. Formula 1 Məkkədir, bunlar üçün Məddinədir, bunlar üçün. Nə də kişi bu. Formula 1 nədir? Formula 1 nədir? Və nəyə davamət edir mətomur dedik. Nə nə, nə, nə verilir orada qazilərə? Otur 2 saat, bilmirəm, 1 saat orada otur, dadın qulağın da ordadır, motorların qızıltsısından qaynasın, beynin qaynasın. O kontuz yazın adamlar da da havalansın orada çıksın geçsin. Yani ne de bu? Qazının ne işi var? Qazını davet edelim. Formula böyle neymiş ki böyle? Ne böyük minnetiymiş bu böyle? Qazının balalarına gazı balası kimi hayat yaşatmak. Qazılara normal gazı kimi pul para vermek. Qazılara ev vermek. O çomadan çıkmış şahitlerin ailelerine normal evler vermek. bir işler de gelir verilen de var. çoklu satırlar bunlar. O ka kaşkınların evini satan kimi. Ama şimdi bir işler de diye hiç mesela de değil, ama de, o, o kaçkınların Formula 1'e davet edilmek büyük bir siyasi konuymuş, ne bileyim, büyük bir, ne, neymiş ki ne, ne varacak, ne adam orada, gazinin ne işi var Formula bildi. Gazileri Formula 1'e devlet edilir, öyle bilince de, ben Mehmet Peygamber'in de adına ziyaretine ya. Yeri gelmiş yani, ben bu devlet hakkında her zaman değilmişim ama, Bir daha xatırladıram. Arzu Nağiyev Tov rayonundan deputat təyin olunub. Ha, siz Sarıtala deputatınız, da? Deputat. Ha, indi mən burada bilsədə, indi Tov rayonu deyən kimi hər kəsin yadına o dəqiqə Gəndi Paşayevə düşür, da? Yəni deyirlər Gəndi Paşayevə Tovdan deputatdır. Yəni dostlar, Arzu Nağiyev də Tovdan deputat təyin olunurdu və təsadüf elə gətirib ki, mən hər zaman danışdığım öz kəndimiz, o Eloba, Sarıtala deyilən bölgə, bax oranın deputatı idi. Mən bir neçə də bu şəkilləri göstərmişəm. Demə 2 il bundan qabaqda Arzuqayev getmişdi o parlament seçki seçki öncəsi. O gedəndə adam. Mən indi sadəcə özünlə bir dəfə danışdım, evə dəvət etdim, nəsa alınmadı. Təbii ki, gəlməz. Və mən deputata soruşmaq istəyirəm ki, bax sən o Saatala bölgəsinin, Tovuz rayonunun orada neçə min əhali var. Ordan indiki öyəki deputat seçilmisən də, orada yol yoxdur, işıq yoxdur. Xəstəxana yoxdur. Dəfələrdən gecə gündüz mən danışıram. Yoxdur da. Qaz yoxdur, ümiyyətcə yoxdur. Bəs necə oldu ki, sən o parlament seçkisindən öncə orada Bircə Gül çayxanada görüşdüyün cəmaata söz vəd edədin, o gedən getmisən. Hələ bu günə qədər bir adam deyə bilməz ki, diktator ayaq basıb bir öz seçicilərlə görüşür. Bəs bu necə olur? Bir daha deyirəm. Qaz yoxdur, odunun da metrəsi 50 manat. Kub yox ha, metrəsi 50 manat. Xəstəxana ümumiyyətcə şey yoxdur. Təbənləndə deyirsiz, pandemiya belə gəldi, Meyvund şəhəri belə getdi. Ay sərhədlər bağlıdır. Aktivləşə bilər. 5000, 4000 əhali var orada. 7-8 kənd. Hələ mən bildiyim o, ətraf kəndlərdir elədi. Orada xəstəxana yoxdur. Allah eləməmiş. Şey, Birinin anası, atası, nə bilim körpəsi, xəstələndi yoxdur. 30 kilometr rayonlara qovlara getməli. Bundan xəbərsizdir Arzul Aliyev. Mən çox istəyirdim canlı yayımə çıxardı, bu suallara bir cavab verərdi. Sən hansı bölgənin deputatsısan? İndi də formulalar birdən dağılırsa. Buna dəstək olaraq Sərdar bəy bir deputat da eyni fikirdədir. Bu Azərbadamovdur. Bu deputat da deyir ki, Bu diqqət və qayğı şəhid ailələrinə, qazilərə xüsusi ruh verir. Sevinç bəxş edir. Bir adamı ki, soyadı Badamov oldu, nə desəm də, o da deputat olanda. Nə bilmən, nədir də bax, bax, bu qədər məntiqsiz, mənasız xüsusi ruh verir, xüsusi nə bilə, sevinç bəxş edir. Nə sevinç bəxş edir? Nə nədir? Achı qazilərin nahnaləsi elə ki dəyənətdir. Bun hansı roqdan da? Heç, o qazilər o dillər ora dəvətmırdılar. O qaziləri bura təbə təliməsi sevinç şerab tökülən, xoş sevinç bəxhəli xüsusi şirup verir. Nə, nə, nə. Adamlar elə belə və deyirlər, "Vəylçi, bunlar mən demişəm, e, sahil. Sahil e, bu şey e, bunun ham səyidir. Sən gəlməmədin da. Yüzdə də sərlə qrupu arasında." Və bu dediyi bürcü var idi. Bunun heç bir mənası yoxdur. Aptek tutan Bunu da deyir, sonra yayırlar, bax tirajlidirlər. Bu gəlir bizə də öz-özünə çıxmır, ardan soxub götürürlər onu. Bax bu nə demək istəyir? Bu bu fikri nədir? Amma bu qədər axmaqdsa, onun nə işi var orada? Axmaq deyilsə, demək özün axmaqlığı qoyub da bildiyini səyliyə qoyub. Bizim Səylər partiyamız var idi. Burada bizim Səylər partisi budur nə deyir? Özünü qoyub səyliyə ayaq çıxmır, xımır yeyir. Demişəm, bu acımet belə oyun qurubtu. Çimirlərini çörəyin sınağa çəkir. Çimirlər də ağzına dairə məməni verir məməni. O dövlətin məmələri var, heç şuda həm məmələr gedir. O da o məmədən süd gəldikcə arada bir belə başını qaldırır, nəsə deyir, bax belə səysə, çünki adam harını da xoş çox da dolanda adam dey, bax belə. Heç də vercinə deyil. Ona sadəcə lazım ki, elə sözü desin ki, mən demişəm, burada əfərlərlə demişəm. Yəhəməliyevin qaşlarını çatacaq bir məhram xan sıfatının təsiri də bir adam bir qulu qul yəni hakimiyyətə bağlı bir cümə işlədə bilməz. İşlədə bilməz, dərhal də kəllə gedir. Onda da bunlar çalışsınlar, nə görə deyim, nə deyim. Bəziləri nəşist çalışsın, nə cavab. Bəziləri bax belə səs-səs, nə bilin. Qazilərin dəyə tolunması xüsusi sevinç bəxş edir, ruh verir də. E, qardaş, ayıbdır. Özünüzə hörmət eləyin, adınıza, sərinizə hörmət eləyin. İndi mən məcburduman çıxıb deyim ki Bir adam hiç soyadı badamı bulan. Niye onu istimad sen? Ben de özüm böyle seyirliyip orada bunda. Bildiğin.